Bu etiraz neyle bağlıdır? Etiraz işine. O yana kan gelsin de ne? Etiraz. Etiraz bizi bak bu idareden çıkardılar. Yaşıllaşma idaresine işi götürürler. Bəli. Bu idarəndə keçmişi lap bərbat gündədə danışmalı tərdə dönür. Bəli. Nə işçiyə ləvazimat verirdi. Bəli. Nə süpürgə verirdi. Nə maaşı düzgün verirdi. Nə qarantin dövründə işlədirdilər, işimizin qarantin pullarımızı verdilər. Bizə araş verdilər, bizə araş verdilər. O araş portala yatmadı ki, biz pandemiya dövründə işlədik, bizə pul vermədilər. Portaldasınız, hamı portaldan. Yox, mən də şikayət elədim, portal deyir ki, saxta sənəddir. Saxta sənəddir. Mən prokurorluğa müraciət eləmişəm. Pandemiya dövründə, amma biz xəstəliklə gedib işləmişik. Risk eləmişik həyatımıza. Dəhlənin sağ salan yoxdur. Mən biz jurnalist deyə, xaş edəm. Bax, okuyun da bizə. Bax, gör nə yazılı burada. Bax, jurnalist işinə müdaxilə eləmək olmazdı. Həddindən artıq aşağı, fəhlə qul kimi işlənir, haqqı taftalanır, heç kim də baxmır. Vəssalam, nə icra başçısı baxır. Deyən kimi deyir, süpürgə vermirlər ki, oturun orada. Nə vaxta qədər oturaq? Müdürümüzə deyirik, deyir, o yoxdur, mən hardan alım? 6 ayda bir dəfə süpürgə verdilər. 6 ayda bir dəfə süpürgə verdilər. Biz süpürgə mən şəxsən. Görün nə qarışsınız da, görün nə qarışsınız da. Biz bazardan gəlib süpürgə alıb. Xaha gəlib məhlə qabağını süpürənik. Bax, bunu adi halda süpürgəçiyə, fəhləyə verilməlidir. Adi halda. Virus 2 ilə yaxındır da, 2 ilə keçirdi. Virus dövrüdür. Nə bir maskasını verir. Nə bir levazimatını verir. Adicə süpürgən verin ki, amma süpürək də abi. Bu nə ilə süpürülən şeydir? Məhlə nə ilə süpürülən şeydir? Jurnalistə müdaxilə eləmə. Süpürgə ilə. Özünüzü təqdim edin. Jurnalistə niyə müdaxilə edirsiniz? Birbaşa yayındadır, narahat olun. Bəli, bəli. Süpürgəni vermir, deyir, get mələn qabağın. Nə ilə süpürülən? Rəis kimdir? Rəhləni qul kimi istədirlər. Haqqı da verilmir. Verilmir. Haqqı taftalanır. Bu birbaşa icra hakimiyyəti səhvidir. Məmurların, yüksək məmurların səhvidir. İyiti mərkəzidir. Bax bu binanın. Məmurların mərkəzi iyiti mərkəzidir. Ağdərə kimi yerdə oldu. İcra nümayəndəsi bir dəfə gəlib maraqlanmadı ki, sən balam müharibədə nəyə ehtiyacın var? Bizə heç belə başçı lazımdır. Şəxsi evi varmı? Yox. Hamısı ofislərdə. Hamısı kirələrdə. Zindanda yaşayır. Amma məmurların birini tut, 50 yerdə villası var. Bax bulardır. Bax, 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 bax. Kimsə başqa? Şikayətimiz bulardır. Müəllim döyür. Hə, sizi çəkməyim, siz polis başa düşdü. Hə, bəli, qoymurlar. Görsən, müdaxilə edin. Müdaxilə olunur ki... Siz də bir özünüzü təqdim edin. Bax, mən jurnalist. Hə, mən jurnalist, Mehçin Həsənzadədir. Bax, yazmışsınız da, burada yazıb. Kitəbi informasiya. Bu bir tərəfin özünə baxın. Bura heç nə yazmır, burada presin. Ora, üzünə baxın. Siz fikrinizi deyin də, mən sizə vəsiqəmi göstərdim. Vəsiqəmi göstərdim də sizə. Yaxşı eləm, çəkiliş yapamaq nə günahdır. Yox, yapamaq, siz vəsiqəni göstərdim. Vəsiqəm dedim də sənə. Göstər də, göstərməz. Qoçuluq eləmə, birbaşa yayımdasan. Qoçuluq eləmə. Qoçuluq eləmə. Kefləri hamaq istəyir, onda bizə maaş verirlər. Bax, bayram olur, birdən mən neçə dəfə şikayət edib bayramlarda bizim əməkliləri verdirmişəm ki, ay bala, biz əməyək qalmalıyıq. Biz bayramdır. Bayram günü bəs bizim doğruluğumuzda da bir şey istəyirik. Biz də istəyirik. Yardım oldu, verilməliyik. Tibbi maskadan vermirsən, işçiyə deyirsən ki, tibbi maskadan istifadə elə. İşçidir, süpürgəçidir. Alın, verin. Otuz qəpiyim hardadır mənim? 26 iş günü var bir ayda. 26, 7 manat 80 qəpiyi mən hardan alım, 267 manat maaş alıram. 260 aklat deyirlər, amma 260 deyil. Ona sərf eləmiş, yörmüş, ördü getirir. Ona heç sərf eləmiş. Xaş eləyirəm. Mingəçevirin maliyyə potensialı bütün şəhərlərdən artıqdır. Bütün şəhərlərdən. Yüksək stratejik əhəmiyyətli sənaye şəhəri. Ol da Vüqar, Vüqar olursa da kim olsan o? Şimdi ol. Hanı onun maliyyə potensialı, fəhlənin pulu nədir? Tapışqa ilə işə gəlir. Nədir? 237 manat. Mən sizi birlikdən
ev tapışkasıyla kapıp oradan aparıp yuvup ayağıma giyinip işe gelirim. Niye kaloşu verilmiş? Niye sabunu verilmiş? Niye elcayı verilmiş? Niye adice süpürgem verilmiş? Sabun verilmiş. Siz konkret bir dakika deyin haran işçilersiz şikayetiniz nedir? Bak bak bak. Konkret nezir təsarifatı abadlaşdırma idarəsinin. İki nömrəli istismarı sahəsinin Dalandaryam Əliyeva kifayət nəbi qızı. Səbəb nədir siz işdən çıxartmağına? İndi deyirlər ki, duya bizi yaşıllaşma idarəsinə işə, burdan çıxardılar, ora işə əvəz eləyirlər. Duya, birinci deyir, şeydən işdən çıxma ərzəsi yazın. Sonra girmə ərzəsi yazarsın. Niyə? Mən hüquqlarımı... Su idarəsində de elələrdilər. Mən şey eləyəndən sonra, prezident aparatına yazandan sonra. Orada sizdən işdən çıxmaqla bağlı ağırladı burası. İşdən çıxmaqla bağlı ərzə yazdırdı burası. İndi ərzə yazdırırlar. Hələ fikirlərində var. Yazdıralar. O işdən çıxmaqla bağlıdır. Bəli. Deyirəm, birinci siz girməklə bağlı verin. Mən yazım, sonra mənim əmrim ora təsdiqləndən sonra adicə pasportla gedirsən, qeydiyyata düşəndən sonra səni avtomatik qeydiyyat yerindən çıxardırlar, köhnə yerindən. Burada niyə məni işdən sən ərzəyə alırsan, sonra xoşun gəlmədi, deyirsən ki, düzətmirəm sən yaşıllaşma idarəsində. Niyə? Nəyə görə? Sübürgəçi qanmırıq biz. Biz hüquqlarımızı bilmirik. Bilirik, hamısını bilirik. Oldu.